Yuxuda dəmir pullar, qəpiklər görmək işlərdən arazlığa işarədir. Yaxınlarınızə onlara kifayət qədər diqqət ayırmadığınızdan gileylə olacaq. Dəmir pulları itirmək özünüzə qarşı laqeyd olacağınızı işarədir. Dəmir pul tapmaq isə tədbirli və qənaətçi olacağınızdan xəbər verir. Yuxuda pulu borca aldığınızı görmüsünüzsə, ikili vəziyyətin yaranacağından xəbər verir. Başqalarının gözündə olduğunuzdan daha yaxşı görünsəniz də, məmnun qalmayacaqsınız. Özgəsinin pulunu xərclədiyinizi görməniz real həyatda xırda bir yalanınızın ifşa olunması ilə yaxın dostunuzu itirə bilərsiniz. Saxta pullar xoşagılan əlamət deyil. Borc pul istəmək saxta müvəffəqiyyət pərdəsi altında yeni qayğıların yaranacağından xəbər verir. Bu bəzi insanlarla münasibətlərinizin körlanacağı və hətta küsəcəyiniz şəkildə yozulmaqdadır. Əgər yuxudakı qəpik pullar sizə aiddirsə və yaxud da siz ondan yaxa qurtardığınızı görmüsünüzsə, bu zaman yuxarıda bəs olanların tam tərsi yaşanacaq.